Haber şey baxırsınız dərslərinin başlaması ilə əlaqədar sentyabr 10-undan oktyabr 10-una dək Daxili İşlər Nazirliyinin rəhbərliyinin göstərişi ilə ölkə ərazisində diqqət uşaqlar adı altında hərəkətin təhlükəsizliyi aylığı keçirilir. Burada məqsəd uşaqların məktəbə gedən azyaşlıların təhlükəsizliyini təmin etməkdir. Bu məktəblilərin iştirakı ilə baş verən yol qəzalarının azalmasına da şərait yaradacaq. Bakı şəhərində təxminən 126 məktəbin ərazisində artıq müvafiq çizgilənmə işləri aparılır. Yəni xüsusi termoplastik demək boya vasitəsilə bu çizgilər vurulur ki, onlar da çox uzun ömürlüdürlər və ərazidəki demək müvafiq yol nişanları da artıq yenilənib. Yəni sıradan çıxanlar, yararsız hala düşənlər yeniləri ilə əvəz olunub və ayın 15-də ilk dərs günündə dövlət yol polisi əməkdaşlarının da xüsusilə ibtidai siniflərdə açıq dərslərin keçirilməsi ilə bağlı onlara müvafiq tapşırıqlar verilib.